İyulun 2-sində Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatının video formatda 12-ci hesabat konferansı keçirilib. Konferansın gündəliyi təsdiqləndikdən sonra hesabat məruzəsi ilə çıxış edən Yeni Azərbaycan Partiyasının Xəzər rayon təşkilatının sədri Namiq Əhmədov bildirib ki, rayon təşkilatı öz fəaliyyətini partiyanın nizamnamə və proqramına, partiya rəhbərliyinin tapşırıq və tövsiyələrinə uyğun qurur. Bu müddət ərzində partiyaya qəbul, təsdiq olunmuş iş planına əsasən tədbirlərin keçirilməsi, nizam intizamın gücləndirilməsi və rayonun ictimai siyasi həyatında fəal iştirak istiqamətində uğurlu nəticələr əldə edilib. Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatının 81 ilk partiya təşkilatında 6934 partiya üzvü fəaliyyət göstərir. Hesabat dövründə 696 nəfər partiya sıralarına qəbul olunub. Onlardan 485-i qadın, 362 isə gənclərdir. Ümumilikdə 6934 nəfər təşkilat üzvünün 59,1%-ni qadınlar, 36,4%-ni gənclər təşkil edir. Diqqəti tarixi zəfərimizə yönəldən Namiq Əhmədov vurğulayıb ki, Ulu Öndər Heydər Əliyevin siyasi kursunun layiqli davamçısı, ölkə prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin qətiyyəti, rəşadətli ordumuzun qəhrəmanlığı sayəsində qazandığımız qələbə hər birimizdə böyük qürur hissi yaratmaqla yanaşı, işğaldan azad edilmiş torpaqlarımızda quruculuq və bərpa işlərində fəal iştirakə səsləyir. Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatı hər zaman olduğu kimi, bugün də partiyamızın sədri, ölkə prezidenti İlham Əliyevin ətrafında sıx birləşib, gələcəyə böyük addımlarla irəliləyir. Sonra Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatının nəzarət təftiş qrupunun sədri Həzərxan Əbilovun hesabatı dinlənilib. Müzakirələr zamanı Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatı sədrinin müavini, Milli Məclisin deputatı Rauf Əliyev, Milli Məclisin deputatı Sultan Məmmədov, Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatı ilk partiya təşkilatı sədrləri Zeynəb Əliyeva, Mehriban Nadirova və Nəzrin Məmmədova çıxış edərək rayon təşkilatının hesabat dövrü ərzində gördüyü işlərdən bəhs ediblər. Konfransda çıxış edən Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirir ki, Yeni Azərbaycan Partiyası aparıcı siyasi qüvvə kimi fəaliyyət göstərdiyi 29 ilə yaxın dövr ərzində bütün qüvvə və bacarığını dövlətə, xalqa xidmətə yönəldərək mühüm uğurları imza atıb. Gələcəyə doğru inamla irəliləyən Yeni Azərbaycan Partiyası Cənab İlham Əliyevin rəhbərliyi ilə ölkəmizin daha da qüdrətlənməsi istiqamətində ciddi səylər göstərir. Azərbaycanın hər bir uğurunda öz payı olan Yeni Azərbaycan Partiyasının ölkədə keçirilən bütün seçkilərdə qələbə qazanması da möhkəm təmələ əsaslanan siyasətə, xalq iqtidar birliyinin möhkəmliyinə, partiyanın gələcəyinə böyük inam əsaslanır. Əhliman Tağıyev Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatına gələcək fəaliyyətində uğurlar arzulayıb. Konfransda Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.